Azərbaycan bir neçə gün sonra BMT-nin ən ali tədbirlərindən birinə ev sahibliyi edəcək. BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəf dövlətlərin 50 prezidenti, 10 vitse prezidenti, 20 hökumət başçısı və 2 vəliyyət şahzadəsi noyabrın 12-sindən 13-ünədək COP29 çərçivəsində Bakıda keçiriləcək dünya liderlərinin iqlim fəaliyyəti samitinə qatılacaq. Bu tarixlərdə dövlət və ya hökumət başçıları milli bəyanatlarla çıxış etməyən tərəflər 19-20 noyabr tarixlərində keçiriləcək yüksək səviyyəli bərpa olunmuş seqmentdə bunu edə biləcəklər. Əvvəldən də bildirildi ki, samitdə Avropa Komissiyasının prezidenti Ursula von der Leyen və digərlərinin çıxışları gözlənilir. Lakin son anda məlum olur ki, xanım Leyen samitdə iştirakından imtina edib. Onun samitə bir neçə gün qalmış belə bir addım atmasına səbəb nədir? Əvvəla Ursula von der Leyen COP29-a qatılmayacağını bəyan etməklə bir daha göstərdi ki, beynəlxalq ictimai rəy, qlobal problemlər, iqlim dəyişikliyi kimi bütün bəşəriyyətə fəlakət gətirə biləcək bir məsələ nə onu, nə də rəhbərlik etdiyi qurumu narahat edir. İkincisi, dünya planeti ən çox çirkləndirən Avropa İttifaqından yeni iqlim maliyyəsi gözlədiyi halda Avropa Komissiyasının prezidenti BMT-nin bununla bağlı ali tədbirinə qatılmır. Bununla da Azərbaycana deyil, tədbirin rəhbəri Birləşmiş Millətlər Təşkilatına hörmətsizliyi nümayiş etdirir. Görünür, Avropa İttifaqı məsuliyyətdən yayınmaq, kobud desək qaçmaq üçün COP-da iştirak etmək istəmir. Digər bir məsələ ondan ibarətdir ki, Avropa daha dəqiq ifadə etsək, Avropa İttifaqı hər zaman proseslərə ikili standartlardan yanaşıb. Məsələn, həmin bu xanımın 2023-cü ildə Avropa üçün Rusiya ilə əlaqəli olmayan mənbələrdən alternativ qaz mənbələri yaratmaq məsələsi kəskinləşəndə ölkəmizə səfər etdiyini yada salaq. O zaman Leyen Bakıya gəldi. Və Azərbaycanla Avropa İttifaqı arasında enerji sahəsində strateji tərəfdaşlıq barədə bəyannamə imzalanmağa nail oldu. Azərbaycan Avropanın qaz təminatını 2 dəfə artırmaq kimi hədəf götürdü. Enerji təhlükəsizliyi Azərbaycanın Avropa ölkələri ilə əməkdaşlığında da əsas amillərdən biridir. Belə ki, Azərbaycan xarici siyasətində Avropa ölkələri ilə əməkdaşlığa xüsusi önəm verir. Çoxtərəfli əməkdaşlığın başlanğıcı kimi dəyərləndirilən Cənub Qafqaz dəhlizi Azərbaycan-Avropa İttifaqı əlaqələrinin möhkəmlənməsində əhəmiyyətli rol oynayır. Azərbaycanın həm Avropa İttifaqı həm də bu quruma üzv dövlətlərlə əlaqələri yüksələn xətlə inkişaf edir. Bu dövlət başçısının Avropa ölkələrinə, həmin ölkələrin dövlət başçılarının Azərbaycana səfərlərində də özünün aydın ifadəsini tapır. Prezident İlham Əliyevin İtaliyadan öncə Böyük Britaniya, Almaniya və digər Avropa ölkələrinə səfərləri çərçivəsində əlaqələrimizin dünəninə baxış əsasında perspektivlər müzakirə edilib. Əlaqələrin yeni istiqamətləri müəyyənləşdirilib. Azərbaycan Avropa İttifaqına üzv dövlətlərin 9-u ilə strateji tərəfdaşlığa dair anlaşma memorandumu imzalayıb. Onu da qeyd edək ki, 2022-ci ildə Bakıda Avropa Komissiyasının prezidenti xanım Ursula von der Leyen və dövlət başçısı İlham Əliyev Avropa İttifaqı ilə Azərbaycan arasında enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumu imzalayıblar. Bu ölkəmizin enerji resurslarının daha da inkişaf etdirilməsi istiqamətində atılmış çox vacib addım idi. Dövlət başçısı İlham Əliyev sözgedən anlaşma memorandumunu gələcək fəaliyyətimizin yol xəritəsi adlandırıb. İndi isə fərqli vəziyyət görürük. Avropa və şəxsən Ursula von der Leyen BMT-nin ali tədbirinə gəlməkdən imtina edir. Bu tədbirdə dünyanın taleyi üçün mühüm qərarların qəbul ediləcəyi gözlənildiyi halda xanım Leyen gələ bilmədiyini açıqlayır. Heç şübhəsiz ki, Azərbaycana qərəzli münasibət var və bunun da başında Fransa dayanır. Leyenin özünün fəaliyyətində də qaranlıq məqamlar olduğunu qeyd etsək, yerinə düşər. Belə ki, onun korrupsiyonar olması barədə çoxsaylı faktlar yayılıb. İddiaya görə Leyen Avropa Komissiyasında kiçik və orta sahibkarlıq üzrə səfir vəzifəsini yaradıb. Ümumiyyətlə isə Avropa İttifaqı heç bir nəzarət və tarazlıq sistemi olmayan küllü miqdarda pulu mənimsəyən və nəhəng səlahiyyətlərə malik dərin korrupsiyonar sistem kimi qəbul edilir. Ursula von der Leyen'in Azərbaycanla bağlı qərəzi Ermənistan-Azərbaycan münasibətlərində də özünü göstərib. Onun NATO-nu Cənubi Qafqaza daxil etmək istəyənlərdən biri olduğunu yada salmaq kifayətdir. Qeyd edək ki, adı korrupsiya və rüşvət qalmaqallarında hallanan Avropa Parlamenti bundan əvvəl Azərbaycan əleyhinə qətnamə qəbul etmişdi. Qətnamədə Ursula von der Leyen'dən COP29 Azərbaycana beynəlxalq öhdəliklərini xatırlatmaq üçün fürsət kimi istifadə etməyə çağırış etsə olunub. Deputatlar qətnamədə həm Azərbaycan, həm də Ermənistanın suverenliyini və ərazi bütövlüyünə 1991-ci il Almata bəyannaməsinə uyğun olaraq ərazi bütövlüyü və sərhədlərin toxunulmazlığının qarşılıqlı tanınması prinsiplər əsasında onların münasibətlərinin normallaşmasına dəstəklərini təsdiq etsələr də ardınca qərəzli mövqeyə ortaya qoyublar. Qəbul edilən qətnamədə anti-Azərbaycan ritorika Ermənistana açıq dəstək nümayiş olunur. Məsələn, qərb sanksiyalarından yan keçən İrəvana gözün üstə qaşın var deyən olmayıb. Leyenin onların qərəzli və ikili standartlarından irəli gələn qərarlarına susması isə elə həmin şəxslərlə həmrəy olmasından xəbər verir. Beləliklə, xanım Leyenin timsalında növbəti dəfə anti-Azərbaycan mövqeyinin qərəz və riyakarlığına şahid oluruq. Onun bu addımı Azərbaycana deyil, bütövlükdə BMT-yə hörmətsizliyidir. Ümid etmək olar ki, təşkilat da bununla bağlı narazılığını ifadə edəcək.